Kərbəla şəhidləri, Azərbaycan şəhidləri hamısını yad eləyək, Peyğəmbər və Ali Peyğəmbərə salavat zikr eləyək. Ala Muhammed və Ali Muhammed. Bu əzanın, bu bükanın bizlərdən dərəcəyə qəbuluna xatir Muhammed və Ali Muhammedə ucalı bir salavat zikr elə. وعجل فرج. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. نحمده ونستعينه نتوكل ونستغفره. بشير النذير السراج المنير عبد المعيد والرسول المصدد أبي القاسم مصطفى محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله في الأراضين ولعن على أعدائهم أجمعين. أما بعد قال الله الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. صدق الله العلي العظيم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. السلام عليكم جميعا ورحمة الله وبركاته. Allah'ın salamı, rəhməti, bərəkəti bütün əzada iştirak eləyənlərin üzərinə olsun. Bugün artıq Aşura günüdür. Dünyanın hər yerində müsəlmanlar bu hadisəni qeyd eləyirlər. Bizim vətənimizdə də, Azərbaycanda da tarix boyu Aşura günü insanlar məscidlərə axışıblar, məscidlərə gəliblər. İmam Hüseynin və Kərbəla şəhidlərinin əziz xatirəsini yad eləyiblər. Kərbəla hadisəsi tarixin üstündə olan bir hadisədir. Kərbəla hadisəsi zaman və məkan çərçivəsini aşan bir hadisədir. Kərbəla hadisəsi bir millətə, bir xalqa aid olan hadisə deyil, ümumbəşəri bir hadisədir. Kərbəla iki insanın davası deyil, Kərbəla iki təfəkkür tərzinin toqquşmasıdır, iki dəyərlər sisteminin toqquşmasıdır. Kərbəlada haqq və nahaq tam mahiyyəti ilə üzə çıxdı. Haqq öz gözəlliyi ilə, batil isə öz eybəcərliyi ilə üzə çıxdı. Tarixin bütün dönəmləri haqla nahaqın savaşıdır, mübarizəsidir. Allahı təmsil edən peyğəmbərlər, övliyalar haqqı tərənnüm eləyiblər. Onların qarşısında dayanıblar. Dayananlar isə daha doğrusu batil əqidədə olublar. Haqq ilahi dəyərlərə ümumiyyətlə bağlılıqdır. Batil isə mənfəətpərəstlikdir. Fədakarlıqla mənfəətpərəstliyin toqquşmasının kulminasiya nöqtəsi Aşura günüdür. Bəli, tarixdə çox hadisələr baş verib. Digər Allah dostları da qətlə yetiriliblər. Amma niyə Aşura günü xüsusi olaraq qeyd olunur? Çünki Aşura bu dəyərlərin tam şəkildə ifadəsidir. Peyğəmbərin vəfatından sonra bir dəstə insan özünü dırnaqarası müsəlman adlandıran, namaz qılıb ibadət eləyən insanlar Peyğəmbər ailəsini yer üzündən silməyə çalışdılar. Bu Peyğəmbər ailəsinə qarşı düşünülmüş bir soyqırım idi. Allahın iradəsi ilə 4-cü imamımız İmam Səccad əleyhissalam sağ qaldı, yoxsa ki onların məqsədi bu nəsli, bu ailəni yer üzündən silmək idi. Hər bir hadisəni təhlil eləyərkən biz bir neçə məqama diqqət eləməyimiz lazımdır bizim.
Birinci məqam odur ki, o hadisənin qəhrəmanı kimdir? O hadisədə baş rolda olanlar kimlərdir? 2. Hadisənin məqsədi nədir? 3. Məqsədə çatmaq vasitələri hansılardır? Kərbəla hadisəsinin qəhrəmanı İmam Hüseyn əleyhissalamdır. Peyğəmbərimizin əziz övladıdır. Elə bir şəxsdir ki, Peyğəmbərin qucağında böyüyüb boya başa çatıb. Peyğəmbərin ən əziz adamlarından biridir. Peyğəmbər ona cənnət cavanlarının ağası deyə müraciət eləyib. Peyğəmbərin ən əziz adamlarından biridir. O, Həzrəti Əli əleyhissalamın oğludur. O, Həzrəti Fatimə-i Zəhra salamullah aleyhanın oğludur. Onu bütün müsəlmanlar əziz tuturlar. Məzhəbindən asılı olmayaraq elə bir dünyada müsəlman tapılmaz ki, İmam Hüseyni özünə dəyər hesab eləməsin. Çünki o, Peyğəmbərin dəyərlisi idi. Peyğəmbər onu qucağında bəsləmişdi, qucağında böyütmüşdü. Hər zaman gözü Peyğəmbərin ona sataşanda gözü yaşla dolurdu və deyirdi ki, bu övladımı Kərbəlada şəhid eləyəcəklər. Və Allah rəhmət etsin ona göz yaşı tökənlərə, ona ürək yandıranlara. Burada göz yaşı deyiləndə acizlik göz yaşından söhbət getmir. Acizlik göz yaşı nəzərdə tutulmur. Bu göz yaşı insanı ümumiyyətlə aciz eləmir. Əksinə, insana fədakarlıq, qəhrəmanlıq ruhu aşlayır. Bu göz yaşı insanı mən çərçivəsindən, mənəmçilik çərçivəsindən çıxardır. Ümumiyyətlə, qəmin neçə növü var və qəmin bəzi növləri insanın zərərinədir, acizliyin ifadəsidir. Amma bir qəmdə ki, mən adlı bir şey yoxdur, mənəmçilik adlı bir şey yoxdur, insan başqasına yanırsa, bu təqdirə layiq bir qəmdir. İnsan birinə aşiqdirsə, ona yanırsa, egoizmdən azad olur və mənəmçilikdən azad olur və sevdiyi insanla bütövləşir, tamlaşır. Ona görə də bu göz yaşı zərərli bir göz yaşı deyil. İnsanları, millətləri aciz eləyən göz yaşı deyil bu. Bu insanları və millətləri aciz eləmir. Bu insanın təbii yanmaqlıdır. O 6 yaşlıq uşaqdan 90 yaşda kişiyə qədər hamısını Kərbəlada qılıncdan keçirdilər. Peyğəmbər övladları, Peyğəmbər qızları əsir elədilər Peyğəmbərin övladlarını və belə bir vəziyyətdə istər-istəməz ürək yanır və gözdən yaş gəlir. Bu insanın ən təbii halıdır. İmam Hüseyn əleyhissalam əziz şəxsiyyətdir. Allahın yanında çox dəyərlidir İmam Hüseyn əleyhissalam. Peyğəmbər yanında çox dəyərlidir. Bəs bu İmam Hüseynin məqsədi nə idi Kərbəla hadisəsində? Məqsəd nədən ibarət idi? Bu hadisə niyə görə ümumiyyətlə baş verdi? İstəyirəm öz dilindən deyək İmam Hüseyn əleyhissalamın özü öz məqsədini necə açıqlayır? Nə üçün getdim Kərbəlaya? Buyurur, məktub yazır. Getməmişdən əvvəl qardaşı Muhammed Hənəfiyyə deyir ki, İnnəmə xərəctu li tələbil islah fi ümməti cəddi. Buyurur ki, cəddim Peyğəmbərin ümmətini islah etməkdən üçün bu işi görürəm. Peyğəmbərdən sonra bu qatar yolundan çıxıb, onu yoluna qaytarmaq lazımdır. Peyğəmbərdən sonra ümmət yolunu azıb, özü də dinlə yolunu azıblar. Din vasitəsi ilə azıblar. Dirnaq arası din vasitəsi ilə. Kərbəla dinsizliklə dindarlığın davası deyil. Kərbəla həqiqi dindarlıqla saxta dindarlığın davasıdır, qarşı durmasıdır. Hər iki tərəf namaz qılır, oruç tutur, həccə gedir. Amma bir tərəfdə saxta dindarlıqdır. Dini məqsədləri üçün istifadə eləyən bir dəstə, öz şəxsi ambisiyaları üçün, məqsədləri üçün istifadə eləyən dəstə. Bir tərəfdə isə ilahi dəyərlərə canı dildən bağlı olan bir dəstə var, olan insanlar var. Bu qarşıdurmadır Kərbəlada və İmam Hüseyn əleyhissalam həqiqi dinin nə olduğunu, nədən ibarət olduğunu Kərbəlada, Kərbəla səhnəsində xüsusilə Aşura günü bizlərə göstərdi və sübut etdi. İmam Hüseyn öz məqsədinə çatmaq üçün hansı vasitələrdən istifadə eləyir? Adam var ki, məqsəd qoyur qabağına, hər vasitədən istifadə eləyir o məqsədə çatmaq üçün. Haram, halal fərqi yoxdur. Əsas odur ki, geçsin nəhai bir nöqtəyə çatsın. İnsan mübarizə aparanda bəzi insanlarda, qeyri-məsumlarda bu cür hallar olur ki, müharibə eləyəndə, mübarizə aparanda şeytani vasitələrdən də istifadə eləyirlər, hiləgərliklərdən istifadə eləyirlər ki, ta ki məqsədlərinə gedib çatsınlar. Amma İmam Hüseyn əleyhissalam belə adam deyildi. İmamın məqsədi də müqəddəsdir, vasitələri də müqəddəsdir. İmam
mənəvi prinsipləri bir zərrə qədər tapdalamır Kərbəlada. İmam bütün hərəkatı boyunca mənəvi prinsiplərə bağlılığını göstərir. İmam Hüseyn əleyhissalam döyüşü birinci başlamır. Deyir, onlar zahirən müsəlmandır və mən müsəlmanlarla döyüşə başlaya bilmərəm, döyüşmərəm. Deyirlər İmam Hüseyn əleyhissalama ki, bu qarşı tərəfin başçılarından, bunların başçılarından biri keçib bizim çadırlarımızın arxasına. Biz onu indi tutsaq, öldürsək, döyüşün müqəddəratını dəyişə bilərik. Onları ruhdan sala bilərik. İmam deyir ki, xeyr, mən döyüşə başlamayacam. Mənəvi prinsipləri mən tapdalaya bilmərəm. Mənim üçün mənəvi prinsiplər daha önəmlidir. Bu şəxsi dava deyil, bu dəyər davasıdır. Mən dəyər göstərməliyəm ki, bu hadisə qiyamət gününə qədər yaşasın. Mən öz dəyərlərimi özüm tapdalayıb sıradan çıxarda bilmərəm. Tarixdə nə çox savaşlar olub ki, bu da onlardan biri. Hardan sual verirlər. Bir çox yerlərdə danışırlar ki, axı 1400 ildir keçib bu hadisənin üzərindən. İnsanlar niyə görə hələ də bu hadisənin il dönümündə gəlirlər? Mən də o sualı verirəm. Mən bilmirəm, siz cavab verin, niyə görə gəlir insanlar? Nədir məqsəd? Bilirsiniz, bu hadisəyə cazibə verən nədir ümumiyyətlə? Bu hadisəyə cazibə verən budur ki, bu hadisənin qəhrəmanları zərrə qədər şəxsi mənafiyə güdməyiblər. Hər addımlarında Allah olub bunların. Hər addımlarında Allaha görə addım atıblar. Bu hadisə bir eşq nümayişidir, sevgi nümayişidir. Bu hadisə eşqin təcəssümüdür və eşq insanları cəzb eləyir özünə. Eşqin xoş qoxusu, xoş ətri bütün dünyaya yayılır. Bax, bu günləri Aşura günü. İmam Hüseynə və Kərbəla şəhidlərinə əzadarlıq eləmək, onları yad etmək mövhumat deyil, xurafat deyil, gerilik əlaməti deyil. Əksinə, mütərəqqi olmağın göstəricisidir. 21-ci əsrdə insanlar hələ öz haqlarından danışdığı bir vaxtda deyir, öz haqqın uğrunda insanlara aşılayırlar ki, mübarizə apar, amma İmam Hüseynin 1400 il bundan öncə verdiyi dərs bundan ibarətdir ki, haqqın özü üçün, haqqı üçün, haqqın özü üçün, haqqın difası üçün öz yaşamaq haqqından keçməyi bacarmalıdır insan. Bu günləri 21-ci əsrdə bu təbliğ olunduğu vaxtda ki, öz haqlarınızı qoruyun, amma 1400 il bundan əvvəl İmam Hüseyn əleyhissalam haqqın özü üçün öz haqqından keçdi. İmam Hüseyn öz haqqı üçün yox, haqqın özü üçün canından keçir. İmam Hüseyn öz yaşam haqqını başqalarına bağışlayır ki, bəşəriyyətə həyat bəxş eləsin. Bütün bəşəriyyət bu kimi insanlara, məsumlara çox borcludular. Bugün dünyada dəyər adına nəsə varsa, əxlaq adına nəsə varsa, mənəviyyat adına nəsə varsa, İmam Hüseynin rolu bu işdə daha çoxdur. İmam Hüseyn təkcə müsəlmanlara məxsus deyil, bütün bəşəriyyətə məxsusdur. İmam Hüseyn ideyaları, İmam Hüseyn mesajları bir millətlə məhdudlaşmır, hətta bir məzhəblə, hətta bir dinlə də məhdudlaşmır. İmam Hüseynin mesajları ümumbəşəri mesajlardır. İnsanlıq dərsi almaq istəyən insan İmam Hüseynə müraciət eləməlidir. Ona görə günü-gündən dünyada bu məsələ aktuallaşır. Onu tanıyanların sayı artır. İmam Hüseyn insanlıq dərsi verir ümumiyyətlə bəşərə. 1000 nəfərlik dəstə gəlir, mühasirəyə alır Kərbəlada. İlk görüş budur. İmam Hüseyn əleyhissalamla ilk görüş budur. Hürrün rəhbərliyi elədiyi dəstə ilə İmam Hüseyn əleyhissalam qarşılaşır Kərbəlada. İmam Hüseyn suyun yanındadır, Fəratın yanındadır. Düşmən susuzdur. İlk dəfə Hüseynin əlində idi su. Yol gəlib, su yoxdur, düşmənin suyu yoxdur. İmam deyir ki, suyu açın, qoy su içsinlər. Yazırlar ki, hətta onlardan bir nəfər təngə nəfəs halda gəlir, özü də onun miniyi də susuz olur, at da susuz olur. Deyir, o qədər təngə nəfəs olur ki, İmam məşki ona uzadanda məşkdən su içə bilmir, əli ayağı əsir, su içə bilmir. İmam məşki götürür, tökür suyu ovucuna, tutur ki, belə iç. Sonra yazırlar ki, onun miniyinə də su verir İmam Hüseyn əleyhissalam. Tarixdə belə ikinci örnək göstərin ki, insan öz qatilinə sabah onu susuz qoyacaq adama öz əli ilə su versin. Bax, bu insanlıq dərsini Kərbəla bizə verir.
Kərbəla bizə öyrədir. Kərbəla məktəbinə bağlı olan insanlar bax bu xüsusiyyətlərə sahib olurlar. Aşura günü İmam Hüseynlə həmrəlik bu deməkdir ki, yəni mən zorakılığın əleyhinəyəm, mən günahsız uşaqların öldürülməsinin əleyhinəyəm, mən qəddarlığın əleyhinəyəm, mən haqsızlığın əleyhinəyəm, mən haqq tərəfdarıyam, mən haqqa bağlı insanam. Kərbəla insana mərhəmət hisslərini aşılayır. Kərbəla insanları qəddarlıqdan uzaqlaşdırır. Kərbəla insanı mərhəmətli eləyir. Bir xalq ki, bir ailəyə 1400 ildir yanır, ağlayır, o xalq mərhəmətli xalqdır. Eyni zamanda şücaətli bir xalqdır. İmam Hüseyn bizə həm də qəhrəmanlıq ruhunu aşılayır. Bizim 44 günlük haqq müharibəsində vətən oğullarımız öz şücaətlərini, haqqa bağlılıqlarını göstərdilər. Dinindən, məzhəbindən asılı olmayaraq hamı səfərbər oldu, bildi, hamı birləşdi və düşmənə layiqli cavab verdi. Biz də şəhidlər verdik. Onların məclislərində əksəriyyətimiz iştirak edirdiniz. Biz özümüz də iştirak edirik. İnanın ki, bir-birindən gözəl, dəyərli insanlar vətən yolunda qurban getdilər. Bu, tariximizin ən parlaq səhifəsi idi. Ən həssas dönəmi idi. Tariximizin iftixar olması səhifəsi idi. Bu gün də biz qalib bir xalq kimi dayanmışıq və bu bir neymətdir. Özdə böyük bir dəyərdir və bunun uğrunda şəhidlərimiz canlarını fəda elədilər, şəhidlərimiz qurban getdilər. Eyni ilə Kərbəla kərvanı kimi yola çıxdılar və düşmənə layiqli cavab verə bildilər. Çünki ölümdən qorxmayan bir xalq üçün deyirlər ölüm yoxdur. İmam Hüseyn deyir ki, ölümü səadət, zalimlara təslim olmağı isə özümə zillət hesab eləyirəm. Kərbəlanın şüarı bayaq dediyimiz məsələ idi. Çıxıram cəddim Rəsulallahın, cəddim Rəsulun ümmətini islah eləməkdən ötürü. Elə ki, gəldi Kərbəlada yolunu kəsdilər. 2 dənə yol qoydular. Ya öləcəksən, ya da beyyət eləyəcəksən. İmam Hüseyin salam dedi ki, heyhat min nazillə. Bu günün, Aşura gününün şüarıdır ki, zillət bizdən uzaqdır. Ölərəm, qoy əllərinizdəki qılınclar məni tikə-tikə doğrasınlar, amma mən beyyət eləmərəm, nahaqqa beyyət eləmərəm. Xalqımız da zalimların qarşısında öz dəyanətlərini göstərdilər, öz sözünü dedilər. Bu İmam Hüseyin Salamın məktəbinin bizə verdiyi ərmağandır. Özdə bir məzhəbə yox, Azərbaycanda yaşayan bütün xalqların ürəyində İmam Hüseynin sevgisi olub, tarix boyu bu belədir, yaşayır, yaşayacaq, həmişə belə olub. Ona görə də bu gün həm də şəhidlik günüdür. Aşura günü həm də şəhidlərin günüdür. Şəhidlərin günüdür. Əziz şəhidlərimizi yad eləyirik. Əziz şəhidlərimizin müqəddəs ruhlarını yad eləyirik. Onların qarşısında biz baş əyirik. İnanclı insanlara ümumiyyətlə vətənpərvərliyi, inanclı insanların vətənpərvərliyini kiməsə sübut eləməyə ehtiyacı yoxdur. İnanclı insan hamıdan daha çox vətənpərvər olmalıdır və elədir də. Bəzən hərdən müəyyən məsələlər olur, başa düşməyən məsələlər olur, amma bu məsələlərə getmək lazım deyil. Kimsə də nəyisə təftiş eləməməlidir bu məsələdə. Biz heç kəsə xoş gəlmək üçün heç bir addım atmırıq. Bizim addımlarımız bu millətin, bu xalqın, bu vətənin bütövlüyünə hesablanıb. Biz öz üzərimizdə olan vəzifələrimizi dindar olaraq, dini cami olaraq yaxşı bilirik, yaxşı başa düşürük. Bu heç bir addımımızı kimə görəsə, nəyə görəsə xoş gəlməyə görə də atmırıq. Və bəzən bu şəkildə yanaşmalar olur. Bu müzakirələr ümumiyyətlə dindar və vətənpərvərlik mövzusu bir çox yerlərdə üz-üzə qoyulur. Bu məsələlər diqqət olunması məsələlərdir. Və elə insanlar tərəfindən bəzən qoyulur ki, görürsən onların zərrə qədər də vətənə bağlılıqları yoxdur. İnanclı insan, Allaha bağlı insan vətən uğrunda həmişə sübut eləyib ki, tarix boyu ki, canını verməyə hazırdır və döyüşdə də bunu göstərir. Fərqi yoxdur, döyüş meydanında və yaxud da ən müxtəlif düşüncələr sahib olan insanlar gəldilər, belə deyək, çiyin-çiyinə dayandılar. Bu, sonuncu müharibədə bizə göstərildi. Azərbaycanın dəyəri budur. Azərbaycan tarixində heç vaxt din
və məzhəb zəminində heç bir qarşıdurma olmayıb. Bu birliyi qorumaq, bu həssas tarixi dönəmdə əsas məsələlərdən biridir və İmam Hüseyn bu məqamda birləşdirici amildir. İmam Hüseyn əleyhissalam bir dəyərdir. Bütün xalqı bir araya gətirə biləcək bir dəyərdir. İmam Hüseynin qədrini bilməliyik və bu məktəbin qədri bilinməlidir. Bu məktəb bizim mədəniyyətimizə sirayət eləyib, incəsənətimizə sirayət eləyib, mətbəximizə sirayət eləyib. Bizim artıq kimliyimizin tərkib bir hissəsi olub. Milli kimliyimizin tərkib hissəsidir. Həm ümumbəşəridir, həm də millidir. Ona görə də heç kəs milli dəyərlərlə dini dəyərləri gərək üz-üzə qoymasın, toqquşdurmasın. Bunlar ancaq bir-birini tamamlaya bilərlər. Bunlar bir-birinə qarşı deyil. Kimlərsə süni şəkildə bunu belə təqdim eləməməlidirlər. Bu məsələlərə diqqət olunmalıdır. Bu gün Kərbəla şəhidləri yad olunur. Kərbəla şəhidləri yad olunur. Təsəvvür eləyin, 100 neçə nəfər, 72 nəfər var idi. Aşura günü də 30 neçə nəfər gəlib qoşulur İmam Hüseyn əleyhissalama. 100-ə yaxın insan, 10 min, bəzi kitablarda 30 min yazırlar. Qoşunun mühasirəsində dayanıb. Siz təsəvvür eləyin, 30 min nəfər dayanıb, bunlar da əsirdirlər. 30 min nəfər 100 nəfərin, 72 nəfərin qarşısında əsir. Amma bu tərəf aramdır, qəlbləri aramdır. Çünki hədəflərini bilirlər. Bilirlər ki, nə uğrunda döyüşürlər, hansı dəyər uğrunda döyüşürlər. Yazırlar, bunlar İmam Hüseyn dəstəsi, bunlar gecə Allahla münacat eləyirlər. İmam Hüseynin deyir, çadırlarından münacat səs-sədası ucalır. Amma qarşı tərəfin əl-ayaq əsir. İlahi, görəsən sabah nə olacaq? Kərbəla ölüm dərsi deyil. Kərbəla ləyaqətlə yaşamaq dərsidir. Peyğəmbər buyurur ki, necə yaşasınız, elə də dünyavızı dəyişəcəksiniz, elə də öləcəksiniz. Və necə ölsüz, Allahın huzuruna da elə qaytarılacaqsınız, elə gələcəksiniz. Kərbəla bizə ölüm öyrətmir. İmam Hüseyn əvvəl yaşam modelini bizə təqdim eləyir. İmam Hüseyn çadır şəhərciyi, İmam Hüseynin çadır şəhərciyi, qurduğu çadır şəhərciyi bir örnək göstərir ki, insanoğlu necə yaşamalıdır. Kərbəla ölümdən bəhs edən təkcə hadisə deyil. Kərbəla həm də yaşam modelini bizə təqdim edir ki, insan necə yaşamalıdır və Peyğəmbər də buyurdu ki, necə yaşasınız, elə öləcəksiniz. Necə ölsüz, elə də Allahın huzuruna gətiriləcəksiniz. Bu günləri İmam Hüseyn əleyhissalamın artıq son dəqiqələridir. Bu gün İmam Hüseyn əleyhissalam Aşura günün 10-unda İmam Hüseyn əleyhissalam Yar-ı Ənsari ilə döyüşür. Bütün Yar-ı Ənsari ilə. Yazırlar ki, İmam Hüseynin ilk dəstəsindən, ailəsindən, belə deyək, ailəsindən Həzrəti Əli Əkbər ağa gedir meydana. Özdə Həzrəti Əli Əkbər İmam Hüseyn əleyhissalamın ən əsas qurbanlarından biridir. İmam Hüseyn əleyhissalamın ən əsas silahlarından biridir. Çünki o xəlqən, xülqən, məntiqən Həzrəti Rəsulullaha bənziyirdi. Onu İmam Hüseyn əleyhissalam göndərir Kərbəlaya ki, daha doğrusu meydana ki, bəlkə qarşı tərəfin yuxudan oyada bildi. Qarşı tərəf görsün. Çünki istədi ki, Peyğəmbəri onların yadına salsın. Ona görə Həzrəti Əli Əkbər ağa dedi ki, meydana getmək istəyirəm. Həzrəti Əli Əkbər ağaya yox demədi. Əbəlfəz ağa getmək istəyəndə narahat oldu. Onun qardaşları, Əbəlfəzin qardaşları gedəndə öz rozəsini oxudu onlara. Dedi, məni qoyub hara gedirsiniz? Mən bir yana, Zeynəbi qoyub hara gedirsiniz? Əsi qızları qoyub hara gedirsiniz? Həzrəti Qasım icazə istəyəndə icazə vermədi. Böyük bir çətinliklərdən sonra meydana getməyə icazə verdi. Amma Həzrəti Əli Əkbər ağa deyən kimi dedi ki, get bala, get. Yazırlar ki, Həzrəti Əli Əkbər gedir, İmam Hüseyn əleyhissalam məyus şəkildə baxır, oğul dalayacam. İlahi, canımı yola salıram. İlahi, Hüseynin vücudu gedir. Hüseynin hər neyi var göndərir sənin huzuruna. Hər neyi var.
Sanki Allah da deyir ki, Hüseyn düzdür, əsas qurbanındır Həzrəti Əli Əkbər. Amma sən də atasan, bas bağrıvı balovu. Gedir, döyüşür, zərbə dəymir Həzrəti Əli Əkbərə. Bilir ki, atanın ürəyi qalıb hələ onda. Qayıdır, su bəhanəsi ilə qayıdır xeymələrə tərəf. Su bəhanəsi ilə qaydanda deyir ki, atacan su. Deyir, basır bağrına, bir yerdə yazır ki, səhv eləmirəmsə, barmağın bir yerdə yazır ki, hətta dilini qoyur ağzına ki, o susuzluğun yatızdırsın. Sonra ata-bala qucaqlaşırlar, şiddətli şəkildə ağlayırlar, bihuş olana qədər. Sonra yola salır. Sonra biraz keçəndən sonra görür ki, meydandan səs gəlir. Ya əbəta, ya əbəta, köməyə gəl. İmam Hüseyn əleyhissalam rəngi saralır, tez gedir meydana tərəf. Görür ki, yazırlar ki, qətəmuhu irban irba. Həzrəti Əli Əkbəri deyir, tikə-tikə eləmişdilər o məlunlar. Ən axırıncı qurbanı Həzrəti Əli Əsğərdir. Çıxıb İmam Hüseynin bu gün birazdan heç kimi qalmır. Əbəlfəz ağa şəhid olur, Cəfər şəhid olur, On şəhid olur, Qasim şəhid olur, Abdullah şəhid olur. Hamısı bir dənə Əli Əsğər qalıb. İmam Hüseyn əleyhissalam çıxır. Fənadəl Hüseyn. Hüseyn səslənir. Ya Müslim İbni Əqil. Ey Müslim İbni Əqil. Ya Hani İbni Ürvə. Ey Züheyr, hardasınız? Görmürsünüz ki, çətin vaxtımdır, çətin zamanımdır, çətin vaxtdayam. Niyə görə mənə səs vermirsiniz? Siz axı belə vəfasız deyildiniz. Mən sizi çağıram, siz mənə cavab vermirsiniz. Deyir, İmam Hüseyn əleyhissalam görür ki, heç yerdən səs gəlmir. Sağa baxır, sola baxır. Və indiki vaxtlardır, tək qalıb İmam Hüseyn əleyhissalam. Axırda deyir ki, həl min nasirin yansuruni. Varmı mənə bir kömək eləyən? Bu sözü, bu səsi eşidirlər, xeymələrdən eşidirlər. Gəlinlər, xanım Zeynəb, qızlar hamısı eşidirlər. Deyir, başlayırlar ağlaşmağa. Bilirlər ki, Hüseynin yarı ənsarı çıxıb əldən, heç kimi qalmayıb. Həl min nasirin yansuruni. Hamı başlayır ağlamağa. Yazırlar ki, o ağlamaq içindən 6 aylıq uşağın səsi hamıdan çox başlayır çıxmağa. Yazırlar, onun bir mənası var idi. Onun bir mənası var idi. Bir çox mənası var idi. Bir mənası budur ki, ata, düşmən sənin leşkərvi dağıtdı, düşmən sənin ordunu dağıtdı, Əkbərin getdi, Qasimin getdi, Əbəlfəzlün getdi, hər nəyin vardı getdi. İndi meydanda tək qalmısan, mən sənin əskərin. Mən Əli Əsğər sənin əskərin. Deyir, o ağlamağın mənası buydu ki, ata, tək qalmamışsan, mən Əli Əsğər sənin əskərinəm. Mən sənin, belə deyək, təsirli vasitələrindən biriyəm. Yazırlar ki, uşağı tutdu qucağında, gətdi, dedi ki, dininiz yoxdur. Heç olmasa bəlkə kişiliyiniz olsun, mürüvvətiniz olsun. Bizi iləndir düşmənçiliyiniz. Bu uşağına nə düşmənçiliyiniz var? Bu uşaq bir qətrə su verin. Yazırlar ki, Hərmərə Kərbəlaya 3 dənə üspər ox gətirmişdi. 3 dənə üspər ox gətirmişdi. Birin deyir, sancmışdı Həzrəti Əbəlfəz ağanın gözünə. Sonra Ömər Səd ki, qoşunun başçısı idi, Həzrəti İmam Hüseyn əleyhissalam, Həzrəti Əli Əsğər ağanı gətirdi, çıxartdı qoşunun qabağına. Bu İmam Hüseyn əleyhissalamın təhsil eləmə metodu idi ki, bəlkə bu mənfur düşmən rəhmə gələr, o uşağa bir qədər su verər. Mən bir alimdən eşitmişdim bunu ki, 6 aylıq uşağa orada deyir, o ac idi, su verməzlər ki, suyu deyir, xanım Rübab üçün istəyirdi ki, üzr istəyirəm, südü olsun, Əli Əsğəri yedizdirə bilsin, südü versin. Bir alimdən eşitmişdim bunu. Deyir, elə ki qaldırdı balanı, boğazının ağlığı görsəndi Həzrəti Əli Əsğərin. Ömər Səd qayıtdı, dedi ki, hər mələ nə dayanmısan, görmürsən boğazının ağlığını. Qayıtdı, dedi ki, hər mələ kimi vurum, atanı vurum, yoxsa uşağı. Ondan sonra dedi ki, görmürsən boğazının ağlığını. Deyir, oxu qoydu kamana, kamandan oxu çəkəndə sancıldı Həzrəti Əli Əsğər ağanın boğazına. Yazırlar ki, İmam
İmam Hüseyn əleyhissalam əlin tutdu İmam Həzrəti Əli Əsqərin boğazından axan qanın altına. Yazırlar bir ovuc qanı çıxdı o uşağın. Səpdi göylərə, yazırlar o qandan bir damcı da yer üzünə gəlmədi. Yəni Allah demək istədi ki, Hüseyni qurbanın qəbul olundu. Qurbanın qəbul olundu. Kərbəlada 2 adamı dəfn ediblər. Bir Hürri idi, onun qəbiləsi çox sevik idi. Onu dəfn elədilər Kərbəlada. Bir də Həzrəti İmam Hüseyn əleyhissalam bildi ki, bu uşaq atlar ayağı altında qalsa, balaca 6 aylıq uşaq atlar ayağı altında qalsa nə hala qalar? Yazırlar keçdi xeymələrin dalında xəncəlin ucu ilə. Yazırlar 2 rükət şükür namazı qıldı. Sonra xəncərin ucu ilə yeri qazdı, Həzrəti Əli Əsqər ağanı orada dəfn elədi. Heç kimi yoxdur İmam Hüseyn əleyhissalamın. Heç kimi yoxdur. Gəlib Kərbəlaya gəlinə qədər söz aça bilmirdi xanım Zeynəblə. Axırda şeir vasitəsilə xanım Zeynəbə başa saldı. İmam Səccad deyir ki, atam bibimə şeir vasitəsilə başa saldı ki, bacıcan ayrılıq vaxtıdır. Bu vaxta qədər söz sala bilmirdi. Nə İmam Hüseyn əleyhissalam söz sala bilirdi, nə də ki, xanım Zeynəb söz sala bilirdi. Heç biri söz bilmirdi. Başladı şeir oxumağa. Xanım Zeynəb başa düşdü ki, ayrılıq vaxtıdır. Ayrılır. Yazırlar İmam Hüseyn əleyhissalamın balaları çox istəyirdi İmam Hüseyn əleyhissalamı. İstəyir hərəkət versin, meydana geçsin, at hərəkət eləmir, Zülcəna hərəkət eləmir. Görür ki, əyilir, görür ki, o 3 yaşında bala atını ayaqlarını qucaqlayır. Götürür balanı qucağına, təskinlik verir. O xanım Rüqəyyə idi, yazırlar. Yox aparır balanı. Ayılır, deyir ki, ged ata, icazə verirəm, ged. Deyir ki, bala nə oldu? Bu hindiyə qədər icazə vermirdin. Nə oldu yatıb durandan sonra? Deyir ki, yatdım, nənəm Fatiməni gördüm yuxuda. Dedi ki, qızım, güvandırma ginən, Hüseyin üçün ürəyim çox darıxır, qoy tez gəlsin. Yazır xanım Zeynəblə görüşür. Bir dənə xanım Zeynəbə icazə verir ki, qətligaha tərəf baxsın. Çünki tutum istəyirdi. Mənəvi tutum lazım idi, səbir lazım idi İmam Hüseynin o yaman vaxtını görməyə. İmam Hüseyn əleyhissalam üçün xanım Zeynəb bir dənə köynək toxumuşdu. Deyir ki, qardaşım, bunu anan Zəhra toxuyub sənin üçün, o köynəyi giyindirir. Qardaş bacı qol boyun olurlar, İlahi Hüseyni yola salıram. Məsum İmam xanım Zeynəbin gönül fəzilətinə boydadır ki, deyir ki, xanım, mənim üçün dua elə ki, Allah mənə kömək olsun bu yolda. Sənin duava mənim çox ehtiyacım var. Göndərir, deyir ki, get Hüseyin, gedir, sonra söz yadına düşür. Xanım Fatimənin bir vəsiyyəti var idi. Deyir, dayan qardaş, eşitmir. Sonra axırda ki, məhləm məhla, yəbnə Zəhra, dayan. Yaxınlaşır, gəlib boğazından öpür. Yola salır İmam Hüseyn əleyhissalamı. Zeynəb dayanıb baxır Təlli Zeynəbiyyədən qətligaha tərəf. İlahi, yazırlar ki, Hüseyni o məlun dəstə, o qabaqları çox-çox üzr istəyirəm. Necə bir heyvanı ovlamaq istəyəndə daş vurardılar, çəkinərdilər dala. Nizə atardılar, çəkilərdilər. İmam Hüseyn əleyhissalamdan o cür davranırdılar. Daş atırdılar, çəkilirdilər, baxırdılar. Sonra nizə vururdular, ox yarası vururdular. Oxlar içərisində yıxılıb o çuxur yerdə. O anda gördü ki, bir dənə kölgə düşdü üstünə. İsti günün altında uzanıb, o anda gördü ki, bir dənə kölgə düşüb üzünə. Bu cür qeydə alıb, hər il mən bunu Aşura günü oxuyaram. Yazır ki, Cəbrail əmin gəldi o gün kərb-ü bəlaya.
gördü yıxılıbdı yaralı qanlı minaya. Şəhbərlərini ruhul əmin açdı həvaya. Gəldi gördü ki bir dənə yaralıdır, çuxur yerə yıxılıb. Açdı qanatlarını, saldı yaralı peykərinin üstünə saya. İmam Hüseyin Aleyhisselamın peykərinin üstünə, bədəninin üstünə salır qanatlarını. Şahi şühəda gördü günün nuru alındı. Hiss eylədi ki üstünə bir saya salındı. Qan ilə dolan gözlərini açdı, dedi kimsən? Ərz eylədi qurbanın olum, nökərünəm mən. Dünyada Hüseynim necə qəmlər yemişəm mən. Gəhvarədə bir il sənə laylay demişəm mən. İmam Hüseyin Aleyhisselam balaca uşaq idi. Gəhvarədə beşiyə qoymuşdu anası Fatimə. Yuxu tutardı. Bir gün gəldi dedi ki, ya Rəsulallah, hərdən ayılıram, yuxu tutur məni. Görürəm ki, o beşik tərpənir. Deyir, qızım, o Cəbraildir, gəlib Hüseynə laylay desin. Bu gün Hüseynin qundağın göydə mələklər laylay deyirlər. Dünyada Hüseynim necə qəmlər yemişəm mən. Beşikdə, gəhvarədə bir il sənə laylay demişəm mən. Əmr eylədi çək şəhbərivi fovri kənarə. Cəbrail, başımın üstünə sayə salmısan, istəmirəm, çək şəhbərivi. Eylir yaralı aşiqə məşuqi nəzarə. Cəbrail, görmürsən Allah baxır mənə? Sən çəkil durma aşiq və məşuq arasında. Aşiq odur ki laxtalana qan yarasında. Aşiq odur ki ateşi məşuqinə yansın. Aşiq odur ki eşqidə mərdanə diyansın. Aşiq odur ki başdan ayağa yaralansın. Bir sinədə 4000 yara əlqanə boyansın. Bəhbəh, nə gözəl bəzmidir xəlvətgah dildar. Nə gözəldir ilahi. Bəhbəh, nə gözəl bəzmidir xəlvətgəhi dildar. Heç bilmirəm yarə nədir, çünki baxır yar. Elə bilirsən ki, bu sinəmdə olan neçə min ox yarası, nizə yarası mənə əziyyət eləyir Cəbrail. Bəhbəh, nə gözəl bəzmidir xəlvətgəhi dildar. Heç bilmirəm yarə nədir, çünki baxır yar. Çünki bilirəm Allahım baxır mənə. Mən onda itmişəm, batmışam, fənafillah olmuşam. Üzr istəyirəm balası sahibə zamandan, Ağa İmam Zaman. Yəqin ki, sən də bu günləri məclislərdəsən, bir cəddüvün adına qurulan məclislərdəsən. Yazırlar ki, gəldi şümür, çıxdı o xırd olmuş siniyə. Ona qədər neçə dənə insan göndərdilər ki, get Hüseynin başını kəs gətir. Bəziləri yoldan qayıtdı. Bəzilərini İmam Hüseyin Aleyhisselam bir dənə baxışı ilə, gözü ilə hidayət elədi. Söz demədi onlara, bir dənə baxdı sadəcə onlara. Onlar bu əməldən əl çəkdilər. Gəldilər, döyüşdülər və şəhid oldular. Hüseynə qayıtdılar. Son anda, son dönəmdə. Yazırlar ki, gəldi, çıxdı o xurd olmuş siniyə. Bir alimlərdən biri var idi, Roza zikri müsibət deyəndə, deyəsən Şimir baxmadı Hüseynin gözlərinə, gözlərini, nəzərini qaçırtdı Hüseynə. Çünki deyir, çox güman ki, baxsaydı, onu da hidayət eləmək gücü var idi Hüseynin. İstədi ki, Peyğəmbər öpən yerdən, boğazdan başını kəssin. Nə qədər elədi, qılınc kəsmədi. Yazırlar ki, çevirdi, arxadan kəsdi başını. Yazırlar, xanım Zeynəb baxır təllidən bu hala. Deyir, bu hala bundan əvvəl deyir, İmam Hüseyin Aleyhisselam səslədi ki, ya qiyasəl müstəq, ya muğisun, yuğisun, belə deyəndə İmam Hüseyin Aleyhisselamın, daha doğrusu İmam Həsən Aleyhisselamın Abdullah adında bir balaca uşaq var idi, balası var, o da Kərbəlada idi. Onu tapşırmışdı xanım Zeynəbə. Demişdi, Zeynəb, bundan müğayət ol. Yazırlar, o uşaq da xanım Zeynəbin əlində idi. Əməmin muğisin, yuğisuna deyəndə bizə bir pənah verən varmı?
Xanım Zeynəb qeyri-ixtiyari əlini atdı başına, belə əllərin qaldırdı başına, Allaha müraciət elədi. Qayıtdı dedi ki, ya müstəğisəl, ey pənahsızlara pənah verən. Deyir, uşaq çıxdı, Abdullah çıxdı əlindən. Qaçdı meydana tərəf, qaçdı. Deyir, o məlun qılıncı qaldırıb İmam Hüseyin Aleyhisselamın başını kəsmək istəyəndə qolun qabağa verir Abdullah. Deyir, qolu düşür təndən. Sonra xanım Zeynəb yetirir özünü. Yetirir, tutur o qılıncın yalın tərəfindən. Orada Hüseyni şəhid eləyirlər. 3 gün isti qumlar altında, isti qumlar üstündə daha doğrusu İmam Hüseyin Aleyhisselamın və şəhidlərin cənazələri qalır. 3 gün. Yazırlar ki, İmam Səccad Aleyhisselam 3 gündən sonra gəlir. Bəni Əsəd qəbiləsi də gəlir. Yazırlar, Həbibin məzarı, daha doğrusu cənazəsi biraz uzaqdaydı, onu gətirirlər. Hamısını dəfn edir İmam Səccad Aleyhisselam. Gəlir o Nəhri Əlqəm üstündə Həzrəti Əbəlfəz cənazəsinin yanına. Deyir ki, onu əl dəyməyin, onu özüm dəfn eləyəcəyəm. Elə harada şəhid olmuşdu, orada da dəfn eləyir İmam Səccad Aleyhisselam Həzrəti Əbəlfəz ağanı. Orada da dəfn eləyir. Dəfn eləyəndən sonra yəqin ki, İmam Səccad bu günləri görürdü. İstəyirdi ki, Kərbəlada 2 dənə hərəm olsun. Onun da hərəmi olsun, bunun da hərəmi olsun. Və o hərəmin arasına deyərlər Beynul Hərəməyn. Bu günlər həmin o 2 hərəm arası aşiqlərlə doludur. Və İmam Hüseyin Aleyhisselamın şüarı, məktəbi bu gündə yaşamaqdadır. İmam Hüseyin Aleyhisselam düzdür, kiçik bir dəstə ilə böyük bir ordu qabağına çıxmışdı. Zahirən digər tərəf qalib gəlsə də, batinən İmam Hüseyin Aleyhisselam yaşayır, yaşayacaq və yaşamaqdadır. Əla la'nətullah aləl qavmiz zalimin və səyəmullezina zələmu əyyəmun qələbin yənqəlibun. Salavat zikr eləyək. محمد وعجل فرج